Hər birinizi burada görməyə çox şad olduq. Çox sağ olun ki, sahib bizi gəlmişsiniz bura. İnşallah çox əylənərsiniz. Öncə Viking Park adından sizin hər birinizə təşəkkür edirik ki, bizim dəvətimizi qəbul etdiniz və bizim aramıza qatıldınız. Bu gecə də bizlə bir yerdə oldunuz. İlk öncə qeyd edim ki, bugün bizim layihəmizin bir yaşı tamam olur və bununla əlaqədar sizlərlə birlikdə digər parklarda iştirak eləmiş şəxslər və əlavə qonaqlarımızla birlikdə bu gözəl günü qeyd eləmək istədik. İlk öncə açılışı eləməsi üçün sözü Meeting Park layihəsinin rəhbəri Samin Zəfərovuna vermək istəyirəm. Samin müəllim. Şalar. Deməli, dediyim sözlərə xahiş edirəm və diqqətdən qalsın. Çünki burada bəzi dostlar var ki, təsadüfən internetdən bilet alıb gəldilər və bilmirlər layihənin məqsədi və yaxud ki, bununla bağlı. Ətraflı açıqlama verəcəm. Dünənki bayramla əlaqəli xanımları təbrik edirəm. 8 mart bayramınızı təbrik edirəm. Yəni, bu günə saldırdık biz. Bizim layihə, orada gördüyünüz kimi Meeting Park layihəsi Facebook üzərindən yəni istifadə olunur. Bu ilk dəfə 2017-ci ilin martın 10-da mənim sadəcə bir postumla, bir statusumla gəlib bu formaya çıxdım. Məqsədim nə idi? Məqsədim insanlar arasında dostluq münasibəti yaratmaq və müsbət keyfiyyətlərlə zəngin olan insanları birləşdirmək. Burada iştirak edənlər demək olar ki, 80% bizim layihə daxilində baş verən görüşlərdə iştirak edən şəxslərdir. Deməli, bizim bildiyiniz kimi idarə heyəti var. İlk olaraq onlara təşəkkür edirəm. Çox sağ olsunlar ki, bu günə kimi mənim yanımda olublar və indi də bu tədbirin baş tutmasında əmək sərf ediblər. Onları bir-bir dəvət edirəm bura. Başda Ayda xanımı dəvət edirəm. Ayda xanım bizə 4 ayından əvvəl qoşulub. Və hal-hazırda demək olar ki, mən olmadığım halda hər şeyi idarə edən xanımlardır. Sabinə xanımı dəvət edirəm bura. Sabinə xanım gəlir. Nura xanım. İlkin bəy. Bir də bizim Elmar var. Köhnələrdəndir. Elmar, əqin kələki burada deyil. Sizə qələbə gələcək açıqlama verirəm ki, deməli, bizim Facebookda, deməli, 2017-ci ilin martın 10-da belə bir post yazdım ki, bu postda ürək layiq qoyanlardan 10 nəfəri dəvət edib saç sütrəsi açacaq və elə də elədim. 2017-ci ilin martın 10-da o görüş baş tutdu və biz onu birinci görüşə adlandırdıq. Ondan sonra ikinci görüşə keçdik, ikinci görüş paintball oldu. Demək olar ki, biz də ay ərzində iki görüş keçirməyə başladıq sonra. Paintball oldu, ondan sonra futbol keçirildi, ondan sonra yayda getdi İsmailədə, bir gün meşədə kampda qaldıq. Bir də sizə deyim, belə qruplar adətən çoxdur sosial şəbəkələrdə. Bizdə əsas fərq oldu ki, gördüyünüz bu şəxslərin heç biri bir-birini öncədən tanımırdı. Hər kəs Meeting Park sahəsində bir-birini tanıyıb. Burada gördüyünüz bu şəxsləri də mən Meeting Park sahəsində tanımışam və bunlar özləri də bir-birini Meeting Park sahəsində tanıyıb. Adətən insanlar tanıdığı insanlara etibar edir, güvənir. Biz cəmiyyətdə belə bir sindromu aradan qaldırmaq istəmişəm ki, insan tanımadığı insana da güvənə bilər, tanımadığı insanla da oturub zərə yiyə bilər. Yəni, hamımız insan, mehriban bir cəmiyyət olmalıdır və elə də yaraddıq. Bizdə, deməli, ən maraqlısını deyir ki, İsmailiyyə biz kampa getdik. 16 nəfər internetdən seçildi və heç kim bir-birini tanımır, görüş günü hamın bir-birini tanıdı və biz İsmailiyyədə kampa gedəndə qabağızdan heç nə planlaşdırmamışdıq ki, hara gedəcəyik. Sadəcə Google xəritəsində baxdıq ki, ən yaşıl yer haradsa, həmin yeri şara qoyduq və getdik, orada qaldıq. Gecə saat 10-da çatmışdıq və orada qaldıq, bir gün səhər qaldıq. Həmin İsmailiyyədə kampda iştirak edənlərdən bir dənə burada Nura xanım var, digərləri yoxdur. Bizim dairə heyəti dəyişilir. Qaydalar var, həmin qaydaları riayət etməyənlər qrupumuzdan çıxır, sonra ay ərzində bir nəfər gəlir. Bizim indi hal-hazırda 4 təcrübə keçən idarə etdiyi üçün təcrübədə olanlar var, artıq onların bugün təcrübələri bitir. Bugün onların qərarı veriləcək ki, bizim idarə etdiyimizdə qalır ilə qalmırlar. Onlar qənidir, bir də qənidir, bir də Elşəndir, Xana xanımdır, bir də Fatıma xanımdır. Fatımardadır.
Gəl Fatimə. Fatimə xanımdır. Bunlar demək olar ki, bizim yaratdığımız messenger qrupu var. Həmin qrupda bir ay ərzində təcrübə keçirlər. Bizim tapşırıqları icra elədikdən sonra bir ay ərzində bunlar haqqında anonim sorğu keçirilir. Hər kəs öz fikrini bildirir. Yəni bunlarla başınızı yormaq istəmirəm sizi. Bizim deməli part 1-də, part 2 aprel ayında, 2017-in aprel ayında iştirak edənlərdən bura gözümə dəyir. Anar var burada. Bir də enlar var içindən, könələrdəndir. Qalan, hər kəs, biz 80 nəfər bizim iştirak edənlər var, onları dəvət eləmişdik, onların bəziləri iştirak edə bilməyib. Bizə bir də deyim, burada Zəki var, Gürcistandan sırf bizim part üçün bugün gəlir və axşam da səhvələrimizə Gürcistana gələcək. Təşəkkür edirik gəldiyiniz üçün. Sırf bizim təşəkkürümüzün Gürcistana gələcək, sizin sağlığınıza sağ ol. Bizim, deməli, 16-cı görüşümüz, 16-cı görüşümüzdə biz Gürcistana səhvələ edədik. Eyni zamanda hər dəfə olduğu kimi 18 nəfər yenə internetdən seçildi. Heç kim də bir-birini tanımır. Hər kəs görüşdə, gələndə hər kəs biriniz özün müəllim kimi aparır ki, bəs heç kimi tanımır. Sonradan bir ortam yaranır ki, bir mehrimansılı yaranır ki, mən Gürcistanda misalsın Samir bəy tanımışam, Samirə xanım. Hətta Samirə xanımın ad günü biz qaydanda şeydə, maşında qeyd elədik. Getdik Gürcistana gəzdik. Gürcistana gedənlərdən burada bir də Asim gələ özü olaraq təcrübə edəcəm. Bizdə burada Asim Primov var. Məşhur tarzənimiz Primov gözəlləsində. Çox gözəl tarifası var. Avropada tarz üzrə birinci yer tutub qızıl medal sahibi olub. Anası da gəlib, çox sağ olsunlar. Gürcistanda da bizlə ilgilənirlər. Bilmirəm, bəzilərimiz bəlkə də Facebookda qarşısına çıxıb meeting part layihəsi. Dediyim kimi, heç bir təşkilat deyil, heç bir harasa bağlı deyil. Sadəcə olaraq Facebookda yayılan bir səhifədir. Və səhifəni idarə edənlər bizi görüşlər keçirdik. Bugünə kimi 17 görüş keçirmişik. 17 görüş fərqli fərqli olub. Bizim məqsədimiz gəlir qazanmaq falan deyil. Gördüyünüz bu partidə də gəlir məqsədinə deyil. Yəni, aydın məsələdir ki, partilər adətlərlə təşkil olunur, qazansın. Biz də qazansın, biz də dostluq formalaşıb bir-birimizə dəstək olub, bir nəsə ortalığa çıxartmadır. Misal üçün, bax, bizə Big Bring şirkəti Ramil müəllimə təşəkkür edirəm, sağ olsun, biz üçün vinil baner hazırlayıb, yəni hədiyə göndərib, gördüyünüz oradakı baneri. Sonra bu Bərmişah Şahlı Sarayımızı seçməkdə məqsədimiz olur ki, bizim buna idarəsi administratoru Nəbi bəy. Orada durub, Nəbi bəy sağ olsun ki, bizə həddindən artıq endirim eləyib. Çünki belə bir yerdə tədbir keçirmək üçün nəzərdə çatdırıb ki, o biletə 5 manat vermişsinizsə, həqiqətən mümkün deyil ondan keçirmək. Özünüz məndən çox gözəl yaxşı bilirsiniz ki, tədbir keçirmək üçün nə qədər pul çıxır. Bizə demək olar ki, su qiymətinə sağ olsun, Nəbi, təşəkkür eləyirəm. Sizə bir reklam olaraq deyim ki, bu Bərkişah Şadlıq Sarayında sizlərdən biri, yəni Fərqövdü kənarda ola bilər, sizə xüsusi indirim olacaq, əgər toy şənliyiz və yaxud da ki, digər şənliyi keçirsəz. Bir də onu deyim ki, sonra istədiyiniz kimi buradan gəlir, mən bəlkə də istifadə edə bilərsiniz. Kimisə tanışın toyu olarsa, həmin tanışın əgər bura təklif eləyərsə, hər adam başına görə 1 manat qazanacaq. Bu da əgər toyu 300 nəfər, 400 nəfərdən gəlirsə, 300-400 manat sizin qazanınız deməkdir. Bu da bir kampaniyadır, Bərkişah Şadlıq Sarayın tərəfindən həyata keçirilir. Sonra bizdə burada köhnə uşaqlardan Nurlan var. Nurlan da bizim İsmaili turumuzda iştirak edir. Bizim əvvəl idarə heyət üzvündə olub, sonra müəyyən səbəblər üzrə idarə heyətdən çıxıb. Sonra gözümə dəyir burada qonaqlardan çoxu. İbrahim də var, bizim köhnə uşaqlardandır. Gürcistanda da olur səhvələrimizə. Günay xanım var. Nərgiz xanım, bir də burada Zərdabdan gələn qonaqlarımız var, təşəkkür edir. Sırf bizim part üçün Zərdabdan var. Hətta Nərgiz xanım bizim Gürcistan turumuza Zərdabdan gəlib bizim avtobusa binib Gürcistana getmişdi. Yəni belə bizim layihəyə dəyər verən, bizə diqqət verən insanlar yəqin ki, bizim səmimiyyətdən, dostluqdan ilə gəlir. Yenə dediyim kimi, bizim sayəmizdə 180 nəfər şəxs bir-birinə dostluq münasibəti qurublar, indi də davam eləyir. Siz də hər biriniz bizim səhifəmizi Facebookda izləyərək bizim görüşlərə qatıla bilərsiniz. Artıq birinci sezonumuz bitir, ikinci sezon başlayır. İkinci sezon qarşıda bizim xarici turlar var, ölkə rayonlarına tur kampaniyalar var və şəhərdə axı keçiriləcəyimiz yarışmalar, oyunlar var. Bir də bizdə 3 qonağımız var burada. Sizi deyirəm, 3 qonağımız var. Əslində, bunlar bizim partiyaya gəliblər, bileti bir psixologiyaya aid bir səhifədə görüblər.
Elə bilirlər ki, bəs psixoloji uşaqlarla bağlı bir yardım kampaniyası keçirib ona gəlib də sonra gəlib elə bir şeylə rastlaşıblar ki, burada ad gün tədbirində xoş gəlmişsiniz siz də. Bir daha gəldiyiniz üçün hər kəsə təşəkkür edirəm. Xoş gəlmişsiniz. Bizim burada İlham Uğurt'un Emin'le Nadir kardeşimiz var. Onlar da bizim amansız DJ'lerimizden çok görüşürüz. Hele ki, aslında stolarda boş yerler var. Mənə yazdılar Facebook'da, WhatsApp'da ki, bəs biz yoldayız, satırlar. Hele gelen şu an orası bir 20-30 tane tezden gelsin. Onlar gecikmelerine biz gün altlar değil. Kimin ses sözü varsa Ayda. Buyur, Ayda özelliğinizi deyim ki. Ne de olmasa grupun rehberiyem, benden sonra kesici şahsı Ayda Hanım. Bu günə kimi öz zəhmətinə gəlir, çox əziyyət çəkib bir xanım olaraq, buyur söz. Təşəkkürlər Samin, öncə hər kəsə təşəkkür, çox sağ olun. Həqiqətən böyük bir layihədir, gəncləri bir yerdə toplamaq. Ümid edirəm, bundan sonraki layihələrimizdə də sizlə İnşallah bizim bu bütün görüşlərdə olduğumuz kimi bu 2 saatımız, 3 saatımızda əyləncəli keçəcək, əminəm ondan. İndi biraz mahnı dinləyəm, sonra biz hazırlaşan tortumuzu kəsək, dadarsız tortumuzdan görə nətər çıxıb. Buyurun, çox sağ olun. Dinlər. Thank you.
волки шиты между нами будто искрита. Мы на море с пацанами кому-либо наливаем, налетай, пока горит камнины. Поднимаем руки, суки, все сюда. Kimse lezginka oynamaya bazarırsa bir tane Patamuş da ya Lüblon Mansı'nı bir tane zahmet olsa koyardı. Meclisimizi daha da şenlendirelim. Patamuş da Lüblü tabi ya. Öyle. Çok sağ olun.
həqiqətən çox sağ olun. Bizim bu günün gəlib çıxmağımıza birinci şəkillər səbəbkarlar sizsiniz, sizin sayənizdə gəlib bu günə çıxdım. Bir dənəcə fikirləşirdim və həyatdan doğdu kəsə-kəsə. Bir dənə stats, bir dənə post, görün bu gün nələrə səbəb olur. Bu qədər dost danış ətrafımıza yığmışıq, bu qədər görüşdə kesilmişik. Elə insanlar olub ki, xaricə getməyən insanlar, bizim sayəmizdə xaricə tur edib, rayonlara, futbol, digər oyunlar, sponsorlu. Həqiqətən, bu seyir var. Nə qədər bitsə ifadə edəm. Sonra bir də o deyim, bizim Aya Fənarlıqlı. Burada iştək edə bilməyən insanlar var üzrünün səbəblərdən. Ki, işdən çıxa bilməyib və yaxud da ki, başqa bir işlər var. Ürəkləri buradadır. Yəqin olar sonra bizim qadrlara baxanda onlar üçün də elə ki, sağ olsunlar. Onlar da olmasa ürəkləri buradadır. İndi tortumuzu böləyik. Yəhizlə. Və həyəncəmiz hələ davam edir. Bir daha sizin hər birinizə təşəkkür edirəm. Başda hal-hazırda idarə etdiyiniz var olmaqla. Sağ olun. Bir şey demək istəyirəm. Mən də bir şey qeyd etmək istəyirəm. Mən əvvəllər bu layihəni, MLM layihəsini Facebookda görürdüm. Bir neçə postlarda görmüşdüm. Həqiqətən maraqlı gəlir ki, mənə görsən bu insanlar bir yerdə yığışır, necə keçirdə bunların ortalama. Bir iki postdan bir üst qoyduqdan sonra, beş postdan sonra mənə seçilmirdim də, sağ olsun, sağ olun, mənə seçilmirdim, seçilmirdim deyəsəm. Axı yığıldı boğaza kimi, yazdım bunları səhifəsində ki, bəs niyə də, nə səbəbdir, problem nədir? Dedi, bəs oldu bir iki söhbət, nəysə, oldu qardı, mən seçildim. 17-ci part, 17-ci part futbol, futbol. Səcrimə görə idarə heyətini alıb. Biz orada iştirak edək. Orada sağ olsunlar idarə heyəti, başda Samin dəyərləndirdilər, mən də mən namizət kimi gördüm. Mən də bu gün namizədəm və son günümdür. Və bu gündən sonra bir necə mən bu idarə heyətində qalacam. Yəni, yoxsa adi bir iştirak seçim olacam. Sadəcə onu demək istəyirəm ki, mən bura gəldiyindən sonra həqiqətən ətrafımda 5-10 daha yaxşı insanlar bir daha artdı, həqiqətən yaxşı insanlar tanıdı və bunları tanımağımda başlıca səbəb, yəni Samindir ki, bu qədər bir şey yaradıb və hələ ki, 800-100 nəfəri, yəni birinin içində 800-100 nəfəri bir-biri ilə dostluq qurmasına səbəb olduqsa, məncə möhkəm və gürültülü bir alqışa sınayıb. Hər kəs əyləşsin, bir dənə qəşək tort yiyək, çay içək, ağzını şirin olsun. İndi siz Asim Pirovun canlının tarifasını sevdik istəyiniz.
12 gəmin oyunları rəhbərsən, bir il təziyyət çəkirsən. Xahiş edirəm, tarih yerdə xüsamını sağ ol ortaya.
Yeah.
Thank you.
loqonun banerin qarşısına düzülsün, bir dənə xatirə çəkdirək. Ondan sonra biraz vaxtımız qalacaq, 1-2 speçlardan sonra yetkinləşdirəcək. Bu gün bizim idarə heyətində qalacaq, yəni qalmayacaq, açıqlanacaq. Şəkildən sonra onları hər nəzər adamları gözləyir. Onları bir ay ərzində deməli test eləmişik, bir çox minuslar da var, plüslar da var. Amma maraqlı cavablar olacaq, birazdan. Dedik ki, belə eləyək ki, gəl axşam saat 11-də foizlə dəyək alınsızdır. Bizdə ümid oldu, bizdə ilkin namazlı var, orada durur, bir ələyətiniz durur. Dedik ki, mən fotoğraf çəkdirəcəm, fotosesiyyətini bilir, hə, yaxşı. Biz də başqa yerdə heç də fotoğraf götürmədik. Gəlmişik, qaçı dəmək yolu vazalılar. Orada yığışır, ölçü bilet almışı, Katara getirmək. 16 nəfər edib, Lənkəmən Ləvənci ilə gedirdik. Bir də görürük ki, mən deyib, başqa yerdən gəlmək, fotoğraf evdə qalır. Gedib götürürüm, Katarda çıxıb gelir, yarın saatdə. Bir su qayıqdan gedib götürürüm, fotoğrafı gəlir. Nəysə, fotoğrafı çıxdı, getdik, Lənkəmənə gəldi. Bu günlərdə ilkinə dedi ki, fotoğrafı gətirəsəm, dedi, ha, yaxşı, fotoğrafı gətirəcəm, yarın burada fotosesi elədik. Fotoğrafı gətirdim, iqnası deyicindəki kafi yoxdur. İnşallah ümid edirəm ki, ikinci sezonumuzdakı layihələr, tədbirlərdən ikinci fotoğrafı ilə biz fotosesiyə edəcəyik. İnşallah. Başım üçün bir dənə xərç edəm, mən özüm seyfə edəcəm, deyə bəq olsun. Gəl, özünə düşünəcəm. Gəl, gəl, Asif. Gəl, özünə düşünəcəm. Hər zəni düşünəcəm. Uşaqlar, bir dənə xaricim var, siz olayın yanına. Deməli, gördüyünüz bu 4 nəfər şəxs yanvar ayında, fevral ayında bizim görüşdə iştirak ediblər. 16 nəfərdən 4 nəfəri seçmişik ki, bunlar idarə eləmək üçün daha, yəni, məsləhət görmüşük, seçmişik. Fevral ayın 10-undan idarə eləmək, deməli, təcrübəsi kimi qəbul edəmişik. Bir ay vaxt ərzində bizdən bir yerdə olublar. Düzdür, bunların işlərində müsbət keyfiyyətləri çoxdur. Mənfi keyfiyyət deyərdim ki, yoxdur. Bir-iki dən xırda onları da baş verək. Əsas bizdə Elkən iş prinsipi, iş qrafikinə görə biraz problemləri var. Amma onunla özüm ayrıca qarşıdan çox satmaq istəyirlər, dördünü də idarə etmə qəbul edəcəm. İnşallah sizlər də bizim görüşdə iştirak edənlər yerdən düşərsiniz. Onda vardı, xarici çəkin. Bəli, söyləyimiz bir gün aşır, 16 dəqiqə qalan vaxtımızda. Sağ olacaq, bilərsiniz. Buyurun, çox sağ olacaq gəldiyiniz üçün. İnşallah ikinci sezonumuzda səhifəmizi izləyib, bir ifas sifəsini izləyib, gəl ikinci sezonumuzdan görüşlərini sizlə işlət edin. Çox sağ olacaq. Sizlə bəli, şad şadınsa, təşəkkür edin, başdan əni böyük olmaqla.